Salam əziz izləyicilər. Hal-hazırda bir daha da Sumqayıt şəhərindəyik. Bura Bakı küçəsidir. 4-cü mikrorayonla 8-ci mikrorayon arasında olan yoldur. Avtomobil yolu bir neçə il bundan qabaq. Bu yolun ortası boydan boya qədər. Sumqayıtlar buranı yaxşı tanıyırlar. Boydan boya düz Lüdvik 9-cu mikrorayonda Lüdvik Safir parkına dək qazılmışdı. Və buranın kanalizasiya xəttini dəyişmişdilər. Çəkib yayımlamışdı. Kanalımızda var görüntülər, video kanalımızda var. Amma sonradan burada problemlər yaranıbdı. Yəni ki, burada çökmələr baş veribdi. Nədənsə, yəqin ki, keyfiyyətsiz görülübdü. Bir neçə dəfə çökmə baş veribdi bu yolda, bu avtomobil yolunda. Amma 4-cü mikrorayon tərəfdə olan yol, avtomobil yolu görürsünüz işləkdir. Amma bu yolu bağlayıblar. Deməli, burada texnika işləyir. Görürsünüz, dəyərli izləyicilər. Bax, yerə tranşey qazır, traktor. Deməli, burada görülən iş keyfiyyətsiz olub ki, burada çökmələr baş veribdir də. Bunun başqa hansı anlamı ola bilər axı sizcə? Fikirlərinizi yazın, dəyərli izləyicilər. Şərhlərdə fikirlərinizi bildirin, yazın. Texnikalar işləyir, traktor da oradan işləyir. Nə üçün keyfiyyətsiz, bu yolu keyfiyyət, nə üçün keyfiyyətsiz düzəldiblər? Onu yəqin şəhər rəhbərliyi bilir. Amma qarşı tərəfin sorğusunu, fikirlərini kanalımızda, YouTube kanalımızda səsləndirməyə hazırıq. Gördüyünüz kimi, traktor da orada qazıntı işləri aparır. Deməli, yol boydan boya demək olar ki, 8-ci mikrorayon başlanğıcından axırına qədər, sonuna dək çöküpdür yol. Amma bu yola küllü miqdarda, səhv eləmirəmsə, xərc çəkilibdir. Yol da göz qabağında. Yolun, çəkilmiş yolun keyfiyyəti göz qabağında. Sonradan üstünü asfalt çəkdilər, üstünə yola asfalt döşədilər. Yol da bax bu hala düşdü. Bu hala düşüb yol. Biraz qarşıya gedək dəyərli izləyicilər. Xahiş edirəm, bəyənin, maksimum paylaşın. Xatırladıram ki, bura Sumqayıt şəhəridir, Bakı küçəsidir. Yolu təzdən yəqin qazacaqlar. Daha doğrusu qazırlar yolu təzdən. Hər vaxtınız xeyirli olsun, yorulmayasınız. Bu yol niyə belə hala çöktü sizcə? Yol, nə bilim valla, çöküb də bir bazı çöküb. Nə üçün çöküldü? Yəqin yol keyfiyyəti düzəlib də, onun üçün də belə olub da. Valla indi o qazında biraz öyle. Bəlkə itmə işləri yəqin aparılmayıb düzgün. Onun üçün də belə olub da yəqin ki. Yəni yol boydan boya qazılacaq ya necə? 400 yerə qədər, hara qədər kəsilir. Yəni o svetofora qədər də, yəni ki o svetofora qədər qazılacaq da. İnşallah nə vaxt yəni bitər iş? Bir həftəyə bitər, inşallah. Dəyərli izləyicilər, xahiş edirəm, bəyənin, maksimum paylaşın. Xatırladıram ki, bura Sumqayıt şəhəri Bakı küçəsidir. İstəyirik ki, Sumqayıtımız hər tərəfli inkişaf etsin. Doğrudan da Sumqayıtımız gözəlləşsin, daha da gözəlləşsin Sumqayıtımız. Sumqayıtda görülən işlər keyfiyyətli olsun, ən əsası. Görülən işlər keyfiyyətli olsun və Sumqayıtlıların rahatlığı üçün daha da çox işlər görülsün. Bir daha xahiş edirəm, bəyənin, maksimum paylaşın.